Salam, sabahınız xeyir, gününüz uğurlu olsun. Bəli, mən hazırda Azərbaycan Dövlət Xalça Muzeyindəyəm və burada Müxtəlifliyin Gözəlliyi adlı sərgi təşkil olunur və sərgi davam edir. Bu haqda istəyərdik ki, muzeyin direktoru Əminə xanım bizə daha ətraflı məlumat versin. Sabahınız xeyir. Sabahınız xeyir, xoş gəlmisiniz. 2024-cü ilin iyun ayının 13-də Azərbaycan Milli Xalça Muzeyində Müxtəlifliyin Gözəlliyi adlı bir sərgi açıldı. Bu sərgi gördüyünüz kimi hal-hazırda nümayiş olunur və böyük marağa səbəbdir bu sərgi. Bu sərgi Montenegro dövlətinin bir neçə aparıcı muzeylərində qorunub saxlanılan eksponatlardan ibarətdir. Bu eksponatların arasında silah, etnoqrafik geyim, incəsənət nümunələri və digər artefaktlar təqdim olunur. Bu muzeylərin arasında Montenegronun Milli Muzeyi, Montenegronun Milli Tarixi Muzeyi və Kral Nikola adına muzeydən eksponatlar gətirilmişdir. Əslində biz bilirik ki, Montenegro Balkan yarımadasının ərazisi baxımından ən balaca ölkəsi olsa da, onun çox zəngin mədəniyyəti və tarixi var. 2008-ci ildən bəri bizim rəsmi olaraq diplomatik əlaqələrimiz var və 2013-cü ildə Azərbaycan Respublikasının prezidentinin cənab İlham Əliyevin Montenegro dövlətinə ilk rəsmi səfəri olub. Amma ona baxmayaraq mədəniyyət sahəsində ilk dəfədir ki, belə bir sərgi Azərbaycan da olan ziyarətçilərə təqdim olunur. Dediyim kimi, sərgi böyük marağa səbəbdir. Hal-hazırda görürsünüz ki, hətta uşaqlar üçün ustad dərsləri keçirilir sərgi çərçivəsində və əlbəttə ki, bizə gələn ziyarətçilər ümumiyyətlə Azərbaycan mədəniyyət və incəsənəti ilə bir oxşarlıq tapa bilərlər. Sərgi avqustun 31-nədək davam edəcək. Təşəkkür edirik məlumat üçün, çox sağ olun. Bəli, bizim çatdıracağımız məlumatlar bu qədər. Gününüz bir daha uğurlu olsun, hələlik.